ABŞ Milli Təhlükəsizlik Müşaviri Robert O'Brien İranlı general Qasim Süleymaninin öldürülməsində məqsədin daha çox qan tökülməsinin qarşısını almaq olduğunu deyib. O bildirib ki, Süleymani ABŞ qoşunlarına hücum planlaşdırmışdı. Stat. ABŞ İrandan münaqişəni kəskinləşdirməkdənsə danışıqlar üçün düzgün yol seçməsini gözləyir. Münaqişəni dərinləşdirmək yaxşı qərar olmayacaq. Statın sonu. Bundan əvvəl Tramp ABŞ-ın Süleymanini zərərsizləşdirməyi İranla müharibəni davam etdirmək yox, dayandırmaq üçün etdiyini bildirib. Yanvarın 3-də Süleymanini əvəz edən İsmail Qani ABŞ-ın yaxın şərqdəki vətəndaşlarını öldürəcəyini deyib. Stat. Biraz səbirli olun. Orta şərqdə Amerikalıların cəsədlərini görəcəksiniz. Statın sonu. İran prezidenti Qasim Süleymaninin ailəsini də ziyarət edib. Bu arada İran hakimiyyəti BMT Təhlükəsizlik Şurasına məktub göndərib. İran beynəlxalq hüquqa uyğun olaraq lazımi tədbirlər görmək, xüsusən də özünü müdafiə hüququna malikdir deyə məktubda qeyd olunub. Həmçinin bildirilib ki, ABŞ terrorizm əleyhinə mübarizə aparanlarla vuruşur. Müraciət müəlliflərinin fikrincə, bu bütövlükdə beynəlxalq terrorizmə qarşı mübarizəyə xələl gətirir, həmçinin münaqişə zonasında gərginliyi artırır. Xatırladaq ki, Qasim Süleymani ABŞ-ın həyata keçirdiyi hava zərbəsi nəticəsində Bağdad aeroportunda həlak olub. Onunla birlikdə İraqın Əl-Xaşd Əl-Şabi Şiə könüllülərinin bir sıra liderləri də öldürülüb, 12 hərbçi yaralanıb.